Salam dəyərli məsləhətçilər, sizinlə mən Könül Məmmədova. Bugünləri sizə VIP məsləhətçi olmağın üstünlüyündən biri olan VIP 3-də, yəni 3 dəfə siz 100 bal sifariş yerləşdirdikdə VIP 3 olursunuz. Potensial məsləhətçilərin əldə edilməsidir. Əgər siz istəyirsiniz ki, şirkət sizə qeydiyyatlar eləsin, bu halda siz 3 dəfə ardıcıl olaraq VIP məsləhətçi olursunuz, 100 bal sifariş yerləşdirirsiniz və ən əsas da şəxsi məlumatlar bölünə daxil olmalısınız, şəxsi məlumatlar bölümünə və burada sazlamaları seçməlisiniz. Saslamaları seçdikdən sonra siz mütləq, baxın, bu quşu burada qoymalısınız. Burada var idi, mən sizə sadəcə göstərmək istəyirəm. Bunu götürdüm, təzədən yerləşdirdim. Bunu yerləşdirdikdən sonra siz istəyirsiniz ki, xidmət olunduğunuz ərazidən və ya yaşadığınız ərazidən sizə məsləhətçi qeydiyyat olunsun. Hansını istəyirsiniz, onu seçib ən aşağıda yadda saxla düyməsini basırıq. Bundan sonra əgər sizə qeydiyyatlar olacaqsa, o sizə bildiriş vasitəsilə gələcək. Amma bu o demək deyil ki, həmin bütün yazılanlar sizdə sifariş yerləşdirəcək. Bəlkə onların heç nədən xəbəri yoxdur, sadəcə qeydiyyata düşüblər. Ona görə mütləq sizə bildiriş gələn kimi siz onlarla zəng eləyib əlaqə saxlamalısınız. Məsələn, mənə bildiriş gələndə mən daxil olum öz şəxsi səhifəmə. Bu təzə səhifə idi, göstərdim sizə ki, necə daxil olub quşu qoymaq lazımdır. Mən indi sizə öz səhifəmə. Baxın, mən daxil olum öz şəxsi səhifəmə. Göstərirəm sizə ki, mənə məsləhətçi qeydiyyat olanda məsləhətçi qeydiyyat olunanda hara düşür və mən necə onlarla əlaqə saxlamalıyam. Baxın, təzədən gəldim mənim strukturuma, və düşürəm aşağı. Baxın, məsləhətçi qeydiyyat olunanda belə bir mesaj gəlir, bizə mesaj gəlir proqrama, amma baxın, burada onun danlıları yazılır. Bunun üzərindən basan kimi məsləhətçi haqqında mənə məlumat gəlir. Və mən mütləq məsləhətçi ilə əlaqə saxlamalıyam. Onun telefon nömrəsini götürməliyəm və həmin məsləhətçiyə zəng eləməliyəm. Zəng eləyib onunla əlaqə saxlamasam, onun heç nədən xəbəri olmaya bilər. Amma elələri də var ki, özləri araşdırıb baxırlar. Ona görə sizə mesaj gəldikdə, ki, sizin üzərinizə məsləhətçi qeydiyyatı olub, mütləq həmin məsləhətçiyə zəng eləyin, ona kataloqun yeni qeydiyyatlar üçün olan hədiyyəsi haqqında danışın və ona İstəsəz qrupa da sala bilərsiniz, istəsəz, yəni bütün nə bilirsinizsə, nəyi mən sizə göndərmişəmsə, onlar haqqında məlumat verin. Yeni məsləhətçiyə lazım olan məlumatı. 40 manatlıq sifariş yerləşdirməlisən, bu hədiyə sənə gələcək, növbəti kataloqda bu qədər yerləşdirməlisən, bu qədər bu hədiyənin olacaq, yəni bunların hamısını deməlisən və deməlisən ki, qeydiyyatdan düşən kimi sizin 20% endiriminiz var. Beləcə, 100 bal sifariş yerləşdirmək ən sərfəlisidir, bunu sizə deyim, çünki həm də sizə məsləhətçi qeydiyyat olur. Mənim ən çox xoşuma gələn hissəsi budur. Hər birinizə uğur arzulayıram.